Dəyərli izləyicilərimiz, evin ön şəkilin YouTube-da videonu açmadan gördünüz. Yəni, evə tərif vurmağa ehtiyac yoxdur. Şəxsi evdir, illərin evidir, 10 ilin evidir, sadəcə yenidən təmir olunubdur. Evin yerləşmə yeri elə bir ünvandır ki, yəni bütün müştərilərimiz zəng vurub birinci bu ərazidən ev maraqlanır ki, bu ərazidə eviniz var ya yox. Əlağa Vahid Prospekti, Masazırın mərkəzi yolu. Masazır dairəsində birinci Araz Market, Palma restoranından üzbəüz, sağa qalxdığınız Laçınlar məhləsi, baxın, həmən yoldan ikinci ev, yəni çıxdınız 10 addım avtobus xəttinin üstündəsiniz. Burada elə ərazidir ki, yaşayış üçün lazım olan bütün İHŞ obyektləri, hər birisi mövcuddur. Məktəbindən tutmuş, bağça, marketlər, yəni hər bir şərait var da, bütün infrastruktur hamısı mövcuddur. İllərin evidir, oturuşmuş evdir, 10 ildən çox tikilən evdir, sadəcə təmiri yenilənibdir, həyət tamet daşlarla döşənilib, torpağın evində kupçası var, dövlət ipotekasına yararlıdır, əlavə bir sot torpaq sahəsi var ki, onun da üzərində, yəni əlavə qiymət danışılsa verilə bilər, əkin üçün istənilən qədər yer saxlanılır, bisetka qurmaq üçün şərait var, pəncərələr dəmir barmaqlıqlarla bağlanıb və keçirik evimizin iç təqdimatına. Dəyərli izləyicilərimiz, otaqlar belə bir gözəl, geniş, işıqlı dəhliz vasitəsilə bölünür. Bax, görürsünüz, çilçırağına kimi qoyulub tam hazır. Sol tərəfdə sanitar qovşaq. Bax, bura kombi otağıdır. Bura sanitar qovşaq. Görürsünüz, geniş sanitar qovşaq. Ev, yenə deyirəm, tərif vurmağa ehtiyac yoxdur. İllərin evidir, təzə ev deyil. Və belə bir gözəl, geniş qonaq otağı, kondisioneri, çil çırağı, pərdələri, hər birisi taxılıbdır. Üzbəüz yerləşən, baxın, belə bir gözəl mətbəx, pəncərəsinin qarşısı yenə də açıq və geniş yataq otaqlarımız. Dəyərli izləyicilərimiz, evimizə ilkin qiymət olaraq 86 min manat təklif olunur. Real alıcılarla qiymətdə razılaşmaq olacaq. Ətraflı məlumat üçün 070-330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür.